Deməli, hər vaxtınız xeyir. Mirzəyev Bəhmənd fotoqraflardan biri. Burada yəni 3 fotoqraf yəni iştirak edib bu sərgidə. BMT-nin Ailə Fondu ilə bir yerdə. Bizim deməli məqsədimiz qızların həyatda, yəni tam olaraq həm oğlanın, yəni tam əvvəz edə bilməsidir, yəni emosional barəsində. Yəni indiki zamanda bilirsiniz ki, cinsə görə çoxlu abortlar olur. Və bunun qabağını almaq üçün BMT ilə bir yerdə 3 fotoqraf, yəni bu ilə məşğul olduq, sərgi keçirdik ki, emosional barədə qızların tam olaraq sizin həyatınızda oğlanı dəvət edə bilməsidir, yəni onu göstərmək istədik. Və bütün mesajım, yəni əsas fikrimiz ondan ibarətdir ki, bu şəkillərin ən sonu, yəni mənası ki, siz cinsə görə heç vaxtı abort etməyin, yəni çünki bir şəkildə göstərdik ki, siz qızınızla oğlunuz da elə də biləcəyinizin daha çox edə bilərsiniz və çalışın ki, o əməli etməyəsiniz. Selektiv aborta qaçan ailələrə mesajınız nədir? Bugünkü tədbir BMT-nin müvafiq layihəsinə uyğundur, yəni qız uşaqlarının Azərbaycanın təşviqi ilə bağlı. Mən də bir jurnalist kimi həmin layihənin iştirakçısıyam. Çox maraqlı və çox vacib bir məsələdir bu Azərbaycanda. Çünki son zamanlar Azərbaycanda qız uşaqlarının azalmasının şahidi olur. Bunu təkcə həm məktəblərdə, sinif otaqlarından tutmuş, bütün sahələrdə görmək olar. Bu da Azərbaycanın gələcəyini təhlükədə qoyur. Yəni, gələcəkdə qadınların sayının azalması təhlükəsini gözləyir. Buna görə də bütünlüklə, cəmiyyət olaraq qız uşaqların təşviqində çalışılmalıdır. Bu səbəbdən belə tədbirlərin olması çox vacibdir. Bugün selektiv abortlara gedən xanımlara deyərdim ki, uşaqlarınızın dünyaya gəlməsi üçün yalnız onların sağlamlığını arzulamaq lazımdır. Qız uşaqlar dəxli yoxdur, qadın və yaxud gələcəkdə kişi olacaq. Çünki əsas gələcək üçün xeyirli bir övlad, vacib bir vətəndaş yetişdirməkdir. Yəni qızın, oğlanın heç bir fərqi yoxdur. Adım Orxandır. Musayev, Elmar zəng vurduq ki, dedi ki, belə bir ideya var. Da, yəni biz yəni mən şəkil çəkdirirəm əsasən qız uşaqlarının atasını, atalarını və atalar və qızları. Mən dedim okey, yəni bir şəkil çəkdirdi və neçə qızınız var? 2. 2 qızımız var. 2 qızım var. Sərgi ilə bağlı təəssürat. Sərgi ilə, məncə, səhv eləmirəmsə, sərgi selektiv abortlarla bağlıdır. Mən demək istəyirəm ki, məncə, yəni heç vaxt başa düşmürdüm bunu da. Yəni, hamısı oğlan uşağı istəyir. Fərqi yoxdur, oğlan da qızdır. Əsas uşaq sağlam olsun. Mənim adım Elmardır, Elmar Mustafazadır, fotoqrafım. Bu sərgidə göstərilən şəkillər bizim ölkəmizdə və dünyada ən böyük problemlərdən birinin qarşısını almaq üçün, yəni bu məqsədi daşıyır. Əsas problem odur ki, yəni dünyada ən pis problem selektiv abortlardır. Yəni dünyada ən böyük, ən vacib problemlərdən biri selektiv abortlardır. Və selektiv abortlar yəni nə mənada ata görəndə ki, yəni qız uşağı olacaq, məcbur edir, yoldaşını məcbur edir ki, abort edəsin və gələcəkdə oğlan da oğlan olsun. Amma bu çox vaxtı, yəni qadın üçün çox böyük bir problemdir. Biz bu sərgidə pozitiv şəkildə biz istədik göstərək ki, yəni qız yaxşıdır. Yəni qız uşağı çox yaxşıdır və ailədə qız uşağı olanda, yəni bu yeni bir adamdır. Yəni adam gəlib dünyaya, yəni bu çox yəni şəxsiyyətdir. Yəni. Neçə fotoya sərgiləşdirmək istəyirsiniz? Onu deyə bilmərəm, amma sayı 15 fotoya yaxın mənim işlərimdən ibarət. 15 fotoda. Seçilər hərdə seçilər? Bakıda, cürbəcür yerlərdə, parklarda, burvarda, dükkanlarda fərqi yoxdur. Yəni, bir-iki nəfər tanış idi, amma qalan uşaqları yəni, tanımırdım mən. Uşaqları və ataları tanımırdım. Amma yəni, çox pozitiv şəkildə keçirdi çəkiliş və ona görə uşaqlar gülümsərək, atalarla oynaya-oynaya yəni, şəkillərini çəkdi.